Belə bir məlumat yayıldı, hətta ki 15 gün ərzində 37 dəfə Rəşad Dağlıya zəng edilir. Yəni, həmin adam. Həmin adam. Adama deyərlər ki, nədir? Yəni, və mübahisə olub, nəsə ortada təhqir məsələsi var və ondan sonra da Rəşad Dağlı onu qətli etirib. Və səhv eləmirəmsə, həmin adam narkotik ticarəti üçün narkotik vasitələrin satışına görə 234.4.3 bu küllü miqdarda bəli, cəhd edib küllü miqdarda narkotik vasitənin əldə olunması satışı. Yəni bilirsiniz narkotik bu həm də Rəşad Dağlıya bugünkü dəstək Zahir bəy. Bilirsiniz bu normal əslində bilirsiniz də bu biraz da ehtiyatlı bir şey ki, yəni necə ola bilər? Qatilə bizim xalqımız doğrudan mı dəstək verir? Amma burada əks tərəf var. Əslində bizim insanların bu reaksiyası həm də narkotik olan reaksiyadır. Bəli, narkotik tacirlərinə olan reaksiyadır. Bəli, bəli. Onların baxın bu qədər əl qol açmalarına, məktəblərə qədər